Salam, real intervyu efiridədim. May ayının 12-də və 13-ündə Şuşada möhtəşəm xarı bülbül musiqi festivalı keçirildi və festivalın təəssüratlarını bölüşmək üçün biz studiyamıza Azərbaycan Respublikasının xalq artisti, görkəmli tarzən Ramiz Quliyev dəvət edilmişdi. Ramiz müəllim həmin festivalda şəxsən iştirak edib və kadrlardan da gördük ki, Ramiz müəllimin də elə sevincinin həddi-hududu yoxdur. Ramiz müəllim, xoş gəlmisiniz. Başırdıq, xoş gördük. Rəmis müəllim uzun sürən bir ayrılıqdan sonra Şuşaya getdiniz və Azərbaycanın mədəniyyət paytaxtında Azərbaycançılıq simvolu olan o Xarı bülbül e, festivalında iştirak etdiniz. Yəni Xarı bülbülün bir çox simvolları var. Amma əlbəttə ilk növbədə maraqlıdır. Rəmis Quliyev hansı hissləri yaşadı Şuşaya qayıdanda? O böyük bir necə deyim, e, fasilədən sonra əvvəla Real TV-ya təmaşatçılara ən gözəl arzularımı, xoş arzularımı. Bu gözəl bir festivalın pəntənəli açılışı və xarı bülbülün e, həmişə şahid oldum mən bu gün. Baxdım, gördüm ki, e, Şuşada nə qədər gözəl e, festivallar olsa, bu günkü gündə olan festivalın misli bərabəri yoxdur. Çiçə onun çox böyük mənası vardı, siyasi mənası vardı. Yəni demək istəyirəm ki, e, neçə illərdir, uzun illər bundan əvvəl mən xarı bülbülün e, festivalında iştirak etmişəm. Məsələn 1989-cu ildə Ağdamda, İmarətdə, sonra həmin ildə Şada xarı bülbül festivalında iştirak etmişəm. Ümumiyyətlə dünyanın bir çox ölkələrində festivallarda çox olmuşam. Amerikada, Yaponiyada, Türkiyədə, İran'da ordu e, hansı yerdəki olmuşuq, o böyük bir festival ordusu olubdu. Amma bu günləri isə bu xar bülbül -Bül festivalının mənası çox yüksək səviyyədə təşkil olunması və siyasi baxımdan onun öz özlüyündə bir xüsusi məna kəşf eləyirdi. Mən orada həmin iştirakçı olaraq, qonaq qisbində və eyni zamanda ə şanlı ilk dəfə 30 ildən sonra görən bir adam kimi çox həyecanlandım. Çox həyecanlı idim. Baxın görün 28 il yarımda Şuşa necə var elə qalıb. Niyə Şuşanın havası gözəldir? Onun təbiəti gözəldir. Dumanı onu da gördük. Amma müəyyən yerləri dağıtmışlar, amma çatdıra bilməyiblər. Ona görə ki bizim Ali baş komandamız, komandamız böyük bir qayda başçılığı ilə bir cənab prezidentimizdən yani ordunun sücayəti ilə işğaldan azad olundu. Və biz ora gəlib baxanda görəndə gördük ki, doğrudan qısa bir müddətdə 6 ayda nə qədər gözəl iş görülübdi. Və cıdır düzündə baxdıq, gördük ki, o festivalın hətta sizə bir göstərərdim ki, belə bir xatirə medalıdır da xatirə bu. Xatirə nişanı vardı. Bax belə nişanım. gözəl, çox gözəl bir. Ümumiyyətlə bu e, dövlət başçısının özünün qayğısı ilə, diqqəti ilə əhəyat olunmuşdur. Həmişə olduğu kimi amma e, Xarı Bülbül festivalı xüsusi dövlətin Zəhmət olmasa biz də tamaşaçılarımıza onu göstərərdik, e, kameralara mən baxardı. Aha, göstərdim. Həm gözümüzə göstərdim. Çox maraqlı hazırlanıb yerə gəlmiş, gənç, çox orijinal bir yanaşmadır. Aha. Qızıl xarı bülbül nişanı. Bəli. Yəni doğrudan da çox qürur verici bir nişandır. Bəli. Nişandı. Aha. Bilirsiniz, e, bunun mənası nə idi? E, bu xarı bülbül festivalı əl-əl xüsus bugünkü müasir dövrdə e, qonşulara göstərdi ki, Azərbaycan mədəniyyəti, Azərbaycan e, incə sənəti, ondan dostluq əlaqələri bizim festivalda əhatə olunan gələn qonaqlar baxın görün nə qədər e, deməli multikulturalizmi -kultura, e, əhatə olunan bir ifalarla e, təqdim olundu. Yəni bütün o e, ansambllar, qonaqlar, hamısı xarı bülbürün bir Azərbaycan adı deyə Xaribülbül deyəndə, Qarabağ deyə deyə danışırdılar. Bəli. Bax, bu gözəl bir nümunə idi. Çünki bugünkü gündə dünyanın çox ölkəsinə mesaj göndərir bizim ölkəmiz. Dövlət başçımız göstərir ki, bax Festival bu belol malıdır və biz e, sülh sevər millətik. Yəni bu bir sülh mesajı idi əslində. Bu festivalın keçirilməsi, Xarim Bülbül adına daşılması bir sülh mesajı idi dünyaya. Bəli, bəli. Xüsusi olaraq mən sizə deyim ki, e, bu bütün ölkələrdə hə, hə, hətta bu e, İravanda mən bu yaxınlarda eşitdim ki, e, burada e, deməli erməni əskərinin anası danışırdı ki, deyirdi ki, o şeylər rəhbərliyə, özlərinin rəhbərliyinə də dilildi ki, şey onların e, rəhbərliyinə deyirdi ki, siz nə istəyirsiniz? Qarabağın sahibləri onlardılar. Bəli. Azərbaycandı və siz e, İndiya qədər 30 ildə nə bir dənə bir məktəb tikməmisiniz, nə bir dənə ağac düzəltməmisiniz, əkməmisiniz. Bəli, bizim cənab prezidentimiz, ali başkomandamız bəli göstərdi ki, bax bu qısa müddətlər nə qədər gözəl böyük bir işlər görüldü. Və bu 5 ayda mən baxdım orada yaşadığım Şaxanın içərisində neçə dənə otellər var. Nə qədər artıq e, gedib gəlməyə mədəniyyət xadimləri işləri çəkildi, əsas odur. Çox, çox çətin bir e, tərzdə şəraitdə bu işlər görünür. Və ona görə də mən sizə deyim ki, e, bu sevinci bizə cənab hörmətli cənab prezidentimiz bəxş elədi bizə, xalqımıza, bizə və işərdə olan e, mədəniyyət xadimləri, incisənət sənət dostlarım hamısı bir ağızdan dəv eləyirdilər. Birsiz onu o belə festivalı bu şə şəraitdə, bucürə, bucürə eləmək hər adamın hünəri deyildi. Ramiz müəmmil, bir az proqramdan danışaq, bu ifaçılardan danışaq. Məsələn, Qara Bağış kəstəssi aratoriyası çox möhtəşəm idi. Bütün ifalar, bütün nömrələr çox möhtəşəm idi. Mən bir neçəsini təsvir etmək istərdim. Məsələn, Qara Bağış kəstəssi aratoriyası ya sonda Müslüm Maqamayevin Əfsanəvi Azərbaycan mahnısının səslənməsi Bəli, bu mövzu çox gözəldir. Əvvəla Qara Bağ xəstəsi bilirsiniz ki populyardır bu dəqiqə. Bu dəqiqə hamı dünyanı bu dəqiqə Qarabağ şahsesi ilə bürür. Bəli. Musiqisi. Amma Cədur düzəndə onun səslənməsi tamamilə başqa bir Bəli, simfonik orkestrinlə e, bizim unudulmaz Vasif Əzizovun Qarabağ şahsesi oratoriyasında mən ilk ifaçısında olmuşam 1991-ci ildə Moskvada, Azərbaycanda, Bakıda, Bəlim. bütün xarici ölkələrdə e, bəstekar Elə gözəl bir tərzdə e, simfonik e, simfonikləşdirilmiş əsər yaradıb ki, Qarabağın içərisində Qarabağ Şikəstəsi ilə də yerləşdirilir və orada ifa edənlərdə bax Alim Qasımov, Fərqanə, onun dirijor yaltırı e, Bə, bəli və bütün kollektiv a, simfonik orkestr möhtəşəm ifa elədilər və onlarla bərabər məsələn, e, Öyle bir ifalar vardı ki Azerbaycan adıyla. Müslüm Magamayev'in doğma Azerbaycan sözünü mühteşem ham ayağa kaldırdı. Mütövlük Mühteşem <laughs> ee, prezidentimiz, e, ondan prezidentimiz, o iştirakçılar bir ağızla, algışlarla hamı derdi ki Azerbaycan, Azerbaycan eşk olsun ve eyni derdi ki biz eyni, ruhla, yüreğle derdi ki belli, biz Qarabağ Azərbaycandır sözünü bax artıq ən gözəl bir ənənəyə çevrilibdir. Bax elə festivalın birinci günü siz yəni orada müşahidə etdiniz baxdınız ki başqa xalqlar ölkəmizdə yaşayan başqa xalqların musiqiləri, mahnıları səsləndi və bu dəmir yumruq əslində anlamına Bəli. gəlirdi. Çünki bu xalqların hamısı Azərbaycanın torpaqlarının qaytarılmasında iştirak etdilər. Ana vətən e, torpağının belə dəyər bir sakinləri kimi, bizim vətəndaşlarımız kimi bu barədə istərdi fikirləri bölüşür. Çox rəngarəng bir proqram idi yerə gəlmişkən. Etnik azlıqların o, mahnıları, çox ozaq, boşa gəlimli, ürəyə yatımlı, çox, çox gözəl düşünülmüş proqram idi. Möhtəşəm idi. Mən gözümün qarşısına gəlirdi ki, məsələn bir 30-40, 50 il bundan əvvəl festivallar olanda, məsələn, Rusiyada oldu, xarici ölkələrdə, Amerikada, Yaponiyada, İranda, Türkiyədə. Orda məsələn, müəyyən ölkələrdən dəvət olurdu. Amma bu dəfə isə Mən əsas et Azərbaycanda yaşayır biz, azlıq xalqların nümayəndələri. O nağıl vardı, baxurlar, çox gözəl rəqsləri ilə, mahnaları ilə, sözləri ilə özləri xüsus xüsus isə kamera müəllim ən gözəl bir məsələ orada idi ki, ə, hamı Azərbaycan deyirdi. Əsas da o idi. Öz dillərində Azərbaycanı təmsil edirlər. Ona görə də xüsusi bir e, deyərdim ki, bir məhəbbət var idi, xalqın birliyi idi. O siz dediyiniz kimi möhtəram mü bir ay, prezidentimizin yük yüksək səviyyədə o yumuruğu milləfə mədəniyyətə də e, gəldi, çıxdı. Bax bu gözəl bir e, kompozisiyadır. Bu belə bir ifalığı festivalda inanılıram ki, dünyada bir e, baxıb görüb nümunəni göstərəcəklər. Ramiz müəllim, Azərbaycanın görkəmli tarzənsiz və Azərbaycan mədəniyyətinin qaymağısıdır, belə deyək. Ümumiyyətlə Şuşa musiqi festivalı bizim təfəkkürümüzdə, bizim mədəniyyət təfəkkürümüzdə, düşüncəmizdə, mədəniyyətə yanaşmamızda bir Azərbaycanlı olaraq nəyi dəyişəcək? Bax, Şuşa da e, prezidentin müvafiq fərmanı ilə artıq Azərbaycanın mədəniyyət paytaxtı elan olundu. Nə dəyişəcək bizim mədəni təfəkkürümüzdə? hər şey dəyişəcək. Uh -huh. Bir dənə təbiətin gözəlliyi, gülü, çiçəyi, havası, dumanı hamısı qalacaq yerində. Ona görə ki, yeni bir ruh gəlir. Bizim e, cənab prezidentimizin onun e, tapşırığı ilə mən fikrə vermişəm ki, bu səhər gecə bütün vaxt iş gedir. Şəhadə. Tək şey olmayacaq. Şəhər bölgədən azad olan, işğaldan azad olan ölkə bölgələrimizdə hamısında böyük yüksək səviyyədə inkişaf gedəcək, quruluş, abadlıq işləri görüləcəkdir. Amma Şuşada isə xüsusi mədəniyyət ocağı olaraq ilk dəfə həmişə deyirlər ki, mu musiqi beşiği. Amma cənab prezidentimiz sərəncan verdi, möhtəşəm bir gözəl sərəncan verdi ki, şah mədəniyyətinin paytaxtdır. O mədəniyyətin paytaxtını ədəd doğrutmaq olsa, biz dünyanın ən xoşbaxtlarından biri olacağıq. Ona görə də inanıram ki, biz Azərbaycan xalqı, biz mədəniyyətimizin, sənətimizin, mənəviyyətimizin bütün ətrafında olan inkişaf göstərilən sahələrimizlə nümunə olacağıq və xoşbəxtliyimizi biz Azərbaycanla dünyaya bir nümayiş etdirə biləcəyik. Ramiz müəllim Bir daha istirəm qeyd edək, festivalın gala konsertinin sonuncu gününə, xüsusilə finala ə, həmin o məşhur rəfsanəvi mahnıdan sonra prezident, birinci vicə prezident səhnəyə qalxdılar, görüşdülər ə, iştirakçılarla və oradan bir mesaj verildi. Bizim Azərbaycanın belə deyək, hər bir Azərbaycanının artıq o əsas fikrinə, əsas ə, belə deyək, amalına çevrilmiş Qarabağ Azərbaycandır. İfadəsiz. Nə yaşa bax o if, onu bax cıdır düzündən şadan ki, bir daha insanlar söylədi, Azərbaycanlı olaraq söylədik. Nə hisslər yaşadız? Çox yəni, gözəl hisslərlə yaşayırıq hələ. Aha. Biz məşəbəb səsləndi, yəni o siz ordadaydınız, o gözəllikləri görurdunuz. Mən sizə bir balaca e, xatirəni yada salım. Əlbəttə, maraqlı olar. Bundan əvvəl olan, 40 il bundan əvvəl unudulmaz yüksə səviyyədə mədəniyyətə, incə sənətə, bütün sahələrə diqqət göstərən, qayğı göstərən bizim ümummilli liderimiz Heydər Əliyev o rəqəm mənim gözümün qarşısında canlandı. O ruhu şad olsun və onun elədiyi əməllər bu yüksək səviyyədə cənab prezidentimizin e, ali başkomandamız cənab prezidentimiz Bəli. İlham Əliyevin əli ilə onun əməlləri ilə, fəaliyyəti ilə əksiləddir göstərir ki, bax biz bu cür mədəniyyətə sahibik, biz də bu cür e, iqtisadiyyatın sahibiyik və orada mənim gözümün qarşısında göz yaşları belə sevinç. Bax elə olaraq mən istəyirəm bölüşəcəm, şey, bəli. Hislərədim. Mən hamı qatdı ayağa, hamımız qatdıq. Baxdıq, gördük ki, musiqiyə, mədəniyyətə ürəyini bəxş edən insan prezident əvvəl əskərlərə bəxş elədi. Həmin bax orada gözümüzün qarşısında olan bir sevgini heç bir vaxt bu dərəcədə yüksək səviyyədə alqışlanlan görməmişik. Çünki orada biz e, Şuşanın çıdır düzündə möhtəram prezidentimiz musiqiçilərin hamsının əlləri ilə çıxdı, təbrik elədi və əlləri ilə bizə göstərdi ki, təmaşaturlara orada iştirak edən elədir ki, bəli Qara Qabağ Azərbaycandır. Bax bu böyük bir e, söz həm insanlar üçün qəlbinə həkk olunubdur və biz şahid olduq ki, biz oradan çıxıb gedə bilmirdik. Cənab prezident bütün o sənətçilərlə görüşü, sonra əskərlərlə görüşü, saatlarla və son anlarında isə mən sizə deyim ki, atəş Paşanlığı. Bəli, o da möhtəşəm bir görüntü idi. Möhtəşəmi görəndə mən orda o erməyllər vardı, qırağda aşağıda durublar, xan çəndində. Ordan o e, seyrlədilər və ona da baxdılar, dedilər ki, mən elə elə elə, elə bildim, elə hiss elədim ki, onlar da sevilməlidilər. Çünki gəlib bizdən öyrəndilər hər şeyi. Bəli. Mədəniyyəti, geyimi, hörməti Onlar insaniyyəti, onlar baxdılar və inanırdım ki, ordar onlar o atəş fəşanlığına e, dedilər ki, "A biz artıq öz yerimizdə Azərbaycanla bir yerdə yaşaya bilərik. Ona görə ki, biz gözəl bir vətənin nümayəndələriyik." Tolerant ölkəyik, multikultural ölkəyik. Tolerant olaraq olar, bax belə bir nümayiş olundu. Bu elə balaca məsələ deyil, çox böyük. Sizə deyim ki, bu 2 gündə dünyanın bütün ölkələrinin, çox ölkələrinin bir nümunə oldu ki, biz tolerant olaq ölkə olaraq nümunə his, hislərimizi göstərə bilərik. Ramiz müəllim təşəkkür edirik studiyamıza gəldiyinizə görə təşəkkürlər edirəm. Dəvət elədiniz ki, övlalı xüsus mən sizə deyim ki, mənim üçün çox əziz olan doğma olan Real TV-də mən çox rəhbərliyi so çox hörmətli Şaim müəllim Ağayevlə Gördüm, görüşdüm bu operatorlarla. Hamısı çox ruhverən bir vericilərdəsiz. Bizə dayağ olursunuz. Ona görə minnətdarıq. Təşəkkür edirik Rəmiz bəy. Minnətdarıq studiyamıza gəldiyinizə görə və e, bayramınızı deyək, təbrik edirik. Çünki bu ikiqat bayramdır. Həm Ramazan bayramıdır, həm də Çox sağ olun. Şuşamızın, Qarabağımızın qayıdışı təntənəsi bayramıdır. Mən də sizi təbrik edirəm. Var olun, çox sağ olun. Təşəkkür edirik bizə daha. Gedədə ki, may ayının 12-sində və 13-ündə Şuşada Xarəb Bülbül musiqi festivalı keçirildi. Festival əlbəttə ki, uzun süren fasilədən sonra keçirildiyinə görə böyük bir təntənə idi və həmin tədbirdə də iştirak etmiş Azərbaycanın xalq artisti, görkəmli tarzənimiz Ramiz Quliyev öz təəssüratlarını bölüşdü. Salamat qalın.